rejimala baxırsınız, geridə buraxdığımız günlərdə nələrin baş verdiyinə qısa nəzər salaq. Aşpa siyasi məhbuslarla bağlı qətnamə qəbul etdi. Azərbaycan jurnalistlərin düşməni elan edilib. Frankfurt prokurorluğu Azərbaycandan rüşvət alan 2 deputat barəsində istintaq başladıb. Deputat siyasının paylaşılması doğrudurmu? Əli Kərimli Daxili İşlər Nazirliyini məhkəməyə verdi. Bu və digərləri haqqında bir qədər ətraflı. Yanvarın 30-da Avropa Şurası Parlament Assambleyası Azərbaycanda siyasi məhbuslarla bağlı məlumatlar haqqında iş üzrə qətnaməni qəbul edib. Məlumatda deyilir ki, müzakirələr zamanı Fransalı millət vəkili Bernard Fournier Azərbaycanın Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarını icra etmədiyini xatırladıb. Bunun yol verilməz olduğunu deyib. Hüquq müdafiəçilərinin, fəalların fəaliyyəti bəzən onların həbsxanalara düşməsinə səbəb olur. Deputat cəza və məhkəmə hüquq sistemində islahatlarla bağlı Azərbaycan prezidentinin fərmanlarını yüksək qiymətləndirsə də, bu tədbirləri yetərli saymayıb. Çünki icra hakimiyyətini Hüquq Məhkəmə Şurasının işinə müdaxiləsi yol verilməzdir. Bu da hakimlərin müstəqilliyini pozur deyə o əlavə edib. Azərbaycan nümayəndə heyətinin üzvləri hesabatın müddəaları ilə razılaşmayıblar. Deputat Sahibə Qafarova məruzədə cinayət əməllərinə görə mühakimə olunan dini radikalların siyasi məhbus kimi təqdim olunduğunu bildirib. Qətnamədə qeyd edilən problem də çox əslində sadə yazılıb, sadə dillə izah edilir. Problem iki hissədən ibarətdir. Birinci hissə ondan ibarətdir ki, Azərbaycanda siyasi məhbuslar var, hansının ki, işləri, belə deyək də, yəni həmin şəxslərin siyasi məhbus olması həm Avropa Məhkəməsi qərarlarından irəli gəlir, həm də yerli və beynəlxalq hüquq müdafiə təşkilatlarının təqdim etdiyi hesabatlardan. Ona görə bu şəxslər azad edilməlidir və yeri gəlmişkən, qarşı tərəfin iddia etdiyi kimi həmin şəxslər arasında nə Avroviziya yarışması zamanı həbs olunan şəxslər var, nə hansısa digər ciddi terror və yaxud da başqa cinayətlərə görə ittiham olunan şəxslər var. Söhbət yəni ittihamdan getmir. Söhbət ondan gedir ki, bura ancaq o şəxslər daxil edilib ki, onların cinayət törətməməsi bir mənalı hamı tərəfindən qəbul edilib. Problemin ikinci hissəsi isə ümumilikdə hüquq sisteminin, yəni məhkəmə hüquq sisteminin islahatlarının aparılmasıdır ki, bunun da yekun nəticəsi, yekun çağırışı ondan ibarətdir ki, Azərbaycanda bir də siyasi məhbus olmasın. Avropa Şurası Parlament Assambleyası Azərbaycan hakimiyyətindən jurnalistlərə qarşı repressiyaların dərhal dayandırılmasını tələb edib. Aşpanın qış sessiyasında Avropa media azadlığına və jurnalistlərin təhlükəsizliyinə təhdidlər adlı qətnamə qəbul edib. Sənədin sonunda qeyd olunub ki, Azərbaycan jurnalistlər üçün ən düşmən ölkələrdən biridir. Azərbaycan hökumətinin Azərbaycan jurnalistlərinə münasibətini bilmək üçün məhbuslar siyasətinə baxmaq lazımdır. Azərbaycanda jurnalist fəaliyyətinə məşğul olan və bloger fəaliyyətində məşğul olan ən azı 5 nəfər bu dəqiqə həbsxanadadır və onların başında müstəqil araşdırmacı jurnalist Əfqan Muxtarlı dayanır. Azərbaycanda jurnalistlərə hökumətin münasibətini bilmək üçün Azadlıq qəzetinin durumuna baxmaq lazımdır. Azərbaycanda jurnalistlərə hökumətinin münasibətini bilmək üçün bloklanmış müxalif saytlara, Azadlıq qəzetinin saytına, Azadlıq radiosunun saytına, Meydan TV-nin saytına baxmaq lazımdır. Yəni bu məsələlər açıq-aşkar göstərir ki, Azərbaycan hökuməti jurnalistika ilə həqiqətində düşmənçilik eləyir. Və hökumətin yaxın olduğu çevrə isə professional mənada jurnalist hesab etmək olmaz. Ona görə ki, hakimiyyətin mərkəzindən idarə olunan xəbər siyasəti müstəqil xəbər siyasəti deyil və bunun jurnalistika heç bir aidiyyəti yoxdur və heç bir jurnalist standartına cavab vermir. Almaniyada Bundestag millət vəkili Karin Strenzin toxunulmazlığının qaldırılması üçün səs verib. Artıq bir neçə aydır ki, 52 yaşlı Strenzin Azərbaycanla şübhəli işgüzar münasibətlərinin olduğu bildirilir və bu səbəbdən Alman millət vəkili ictimai qınağa səbəb olub. Qanunverici orqanın səhər toplantısında AfD parlament qrupunun rəhbəri Aleksandr Gauland'ın da toxunulmazlığı qaldırılıb. Bundan başqa keçmiş parlament üzvü Eduard Lindner-ə məxsus obyektlərdə reyd keçirilib. Bild qəzeti yazır ki, Strenz və Lindner Azərbaycanın lobbiçiliklə bağlı rüşvət almaqda şübhəli bilinirlər. Almaniya deputatları açılan cinayət işi ilə onu göstərdi ki, demə həmişək kimi öz demokratik prinsiplərinə sadiqdirlər və belə deyək də, bu prinsipləri qorumaq üçün bütün addımları atmağa hazırdılar və hətta öz deputatlarına cinayət işinin açılması belə. Alman deputatların bu əməllərindən xəbərdardıq, bilirdik ki, onlar Azərbaycan xeyrinə lobbiçilik edir, Azərbaycan hökuməti ilə əlaqədədir və bizə elə gəlirdi ki, bu
Alman hökumətinin, Alman dövlətinin mövqeyidir və bizim demokratik düşərgədə belə Almanya qarşı, demokratik imicinə qarşı bir mənfi fikir formalaşmışdı. Amma bu son açılan cinayət işi, deputatlara qarşı açılan cinayət işi onu göstərdi ki, bu heç də belə deyil. Amerika öz demokratik dəyərlərinə sadiqdir və bu heç də demək Alman dövlətinin belə deyək mövqeyi deyildi onların və bu şəxslər şəxsi mövqeyidir deputatların və onları da artıq cəzalandırmağa başlayıblar. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun seçki müşahidə missiyası 9 fevral növbədən kənar parlament seçkiləri ilə bağlı aralıq hesabat yayıb. Sənəd 7-24 yanvar dövründəki seçki prosesini əhatə edir. Qeyd olunur ki, seçki dairələrinin yarısından çoxunda qeydə alınmış seçicilərin sayı orta hesabdan qanunun icazə verdiyi həddən çoxdur. Təxminən 5,2 milyon qeydiyyatdan keçmiş seçici var. Onlardan da 340.689 nəfəri məcburi köçkündür. Seçki siyahları 5-15 yanvar tarixləri arasında ictimaiyyət üçün açıq idi ki, seçicilər öz məlumatlarını onlayn yoxlaya və düzəliş tələb edə bilsinlər. Seçki günü qeydiyyat yaşayış yerini təsdiq edən sənəd mümkündür. MSK bazasında qeydə alınmış seçicilərin sayı ilə Dövlət Statistika Komitəsinin məlumatlarında səs vermə yaşı olan vətəndaşların sayı arasında təxminən 2 milyon nəfərə qədər fərq var. ATƏT-in hesabatı, aralıq hesabatı təbii ki, real vəziyyətə heç də adekvat deyil bir tərəfdən. O baxımdan ki, əslində real problemləri daha dərindən təsvir etmək imkanı var idi və problemlər bir çox məsələlər gözdən yayınmış kimi görünür bu hesabatın tanış olduqda. Eyni zamanda da bəzi məsələlərdə yumşaq fikirlər ifadə olunur. Əslində aralıq hesabat rəy hesabatı deyil, ATƏT-in ümumiyyətlə aralıq hesabatlar təsviri hesabat sayılır. Təsviri hesabat olduğu üçün də problemlərin təsviri daha çox belə deyək, ötəri məqamlar üzərinə keçir. Fundamental məsələlərə də toxunulur. Sərbəst toplaşma ilə bağlı, media mühitinin məhdudlaşması ilə bağlı, ümumiyyətlə siyasi şərtlərlə bağlı bu məsələlərə təbii ki toxunulur. Amma eyni zamanda seçki prosesinin gedişi ilə bağlı istər namizədlərin irəli sürülməsi, istər qeydiyyatı məsələləri, istər komissiyaların fəaliyyəti məsələləri, şikayətin araşdırılması məsələləri xüsusi olaraq təəssüflər olsun ki, hesab edirəm ki, ATƏT-in professional davranış qaydalarına uyğun o qədər də adekvat deyil. Bu həftə 9 fevral növbədən kənar keçirilən parlament seçkilərində qalib deputatların siyasi yayıldı. Bu, bir çox namizəd tərəfindən tənqidlərə səbəb oldu. Vətəndaş hüquqları institutunun rəhbəri Bəşir Süleymanlı deyir ki, belə bir addım yol verilməzdi, seçki prosesinə mənfi təsir göstərir. Ümumiyyətlə, bu elə siyahların yayılması yol verilməzdi. Mən belə təəssüf hissi ilə gördüm o siyahların yayılması. Bu siyahın yayılması həm seçicilərə qarşı hörmətsizlikdir, onların həm də iradəsini yönləndirməkdir, seçki prosesindən soyutmağa, o cümlədən digər seçki iştirakçılarına, müşahidəçilərə və yaxud da digər şəxslərə qarşı onları seçki prosesindən soyutmağa xidmət edir. Biz çalışırıq ki, insanları seçki prosesində səfərbər eləyək, onları belə öz hüquqları uğrunda mübarizəyə cəlb edək. Ancaq bu hansısa bir kiminsə təxəyyülün məhsulu ictimai şəkildə yayılmağı, kütləvi şəkildə yayılmağını mən düzgün hesab etmirəm. Bizim də müəyyən təxminlərimiz ola bilər. Biz də hər hansı bir peşəkar sorğunun nəticəsi olaraq yayılsa, biz bunu doğru qəbul edə bilərik. Ancaq heç bir sorğu keçirilmədən, heç bir rəy sorğusu keçirilmədən belə bir qənaətin ortaya çıxması doğru hesab etmirəm. Və hər hansı bir dairədə kimin şanslı olması və yaxud da kimlərinsə hakimiyyət tərəfindən təşkilatına dəstək olması, onların seçilməyinə gizli şəkildə dəstək verməsi bizim də təxminlərimizdə var. Amma bunu açıq şəkildə yaymaq insanlarda həm də bir məyusluq yarada bilər.
Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli Daxili İşlər Nazirliyini məhkəməyə verib. Səbəb Daxili İşlər Nazirliyinin 14 ildə ona xarici pasport verməkdən imtina etməsidir. Şikayətə Bakı İnzibati Məhkəməsində hakim Elvin Əliyev baxacaq. Partiyadan Turana bildirilib ki, Əli Kərimli cavabdeh kimi Daxili İşlər Nazirliyinin pasport, qeydiyyat və miqrasiya idarəsinin həmçinin üçüncü şəxs kimi Azərbaycanın Avropa Məhkəməsi yanında səlahiyyətli nümayəndəsi Çingiz Əsgərovu cəlb edib. 2006-cı ildən Əli Kərimliyə xarici pasport vermirlər, səbəb kimi 94-cü ildə ona qarşı açılan cinayət işinin bağlanmamasıdır. Halbuki bundan əvvəl o iki dəfə parlamentin deputatı seçilib, dəfələrlə xarici pasport və iki dəfə diplomatik pasport əldə edib. Bu həftəlik bu qədər. Görüşənə dək.